Rahmi bayramlıya mən buradan gələ demək istəyirəm ki, siz bu tibi boynunda götürmüşsünüzsə, bunu cənab prezident sizə etibat edir, bu tibi sizə veribsə, tibbi sortayla siz rəhbərisinizsə, siz yəqin ki, bu vətəndaşların, şəhid ailələrinin, ümumiyyətlə Qarabağ əhalilərinin, adi vətəndaş, silahlı vətəndaşların siz hər bir şikayətinə, məsuliyyətinə yaraşmalısınız və siz və sizin içilər. Bərdə rayonunda yaşayan, Ağdamdan məcburi köçkün olmuş şəhid övladı Qurbanov İsrail ciddi görmə problemləri var. Bir dəfə kanalımız vasitəsilə ölkə başçısına müraciət edən şəhid övladı, ölkə rəhbərliyinin göndərişi ilə Zərifə Əliyeva adına oftalmoloji institutuna göndərilib. Məmmədov İsrail 1-3% görsə də, xəstəxanada ona qəsdən 50% görür kimi diaqnoz verildiyini, bunu da əməliyyatdan yayılmaq üçün etdiklərini deyir. Deməli, bizim müraciətimiz və vətəndaşın şikayəti budur ki, deməli, 8-9 aydır Zaman Prezidentin və Mehriban xanımın göstərişi əsasında, Oktay Şirəliyevin göstərişi əsasında 8 aydan 9 aydan qabaq Zərifə Əliyev adına devlət xəstəxanasına deyək, yoxlanmağa getmişdik. Özüm də orada olmuşam. Şəxsən orada baş həkimin yanında olanlara agresi ilə bizə cavab verdi. Səbinə xanım oranı baş həkimi. Deməli, bütün analizlərdə keçsək də, götürdülər yalandan yazdılar ki, bunun askerin üstündən, bunun gözü 50% görür, amma halbuki bir gözü 1% görür, bir gözü 3% görür. Və belə. Bunlar bunu özəl xəstəxanalarında da yox atmış. Amma orada deməli, bunlar təmanına güldüyünə görə, bizdən düzgür, polis demədilər, amma təmanına güldülər də, yəni bu əməliyyatlıqdır. Bu əməliyyat olmalıydı, olmadılar, bunu Səhiyyə Nazırına, Prezident aparatına tapşırıq vermişlər ki, bu adamı köməkləyin, Qurbanov Həcəlinin evladına köməkləyin. Bu məhdiddən sonra biz geçsək də ora, bütün sənətlər də burada var. Deməli, orada geçsək də, orada bütün aparatlardan keçirdim. Keçirdəndən sonra 8 ay, 9 ay vardırsa bundan qabaq. Sonra deyilmək ki, bunun gözünün əməliyyatı olmaz, çox ağır əməli gözləri kör ola bilər. Yəni, həkimlərin dediyini deyiləm, göz kirşələrində ziyandır, belə olar, əməliyyat yaxşı keçməz. Bunu amma pensiyaya düşürür buna. Biz də 6 ay dedilər şokda durandan sonra siz gəlin, siz gəlin. Siz gəlin ECE-yə. Gəlin, təzəndə sizə biz kağız verək, aparat. Verəksə gedin pensiyası. Kağızı alıb gətirəndən sonra baxdır ki, kağıza yazımlar ki, bunun gözləri 50% görür. Amma yalanlar oranın həkimləri və Səbinə xanım belə fikrin işlərlə məşğuldur. Deməli, Səbinə xanım oranı deyək ki, öz həyalında, öz fikri ilə oranı özəlləşdirib, belə vətəndaşları da, imkansız və köməksiz vətəndaşları da Səbinə xanım, deməli, saymamazlıq edir. İndi hal-hazırda bir şəhid evladını aparsan ona, deməli, tibbi aparıb yoxlatsan, oranın baş həkimləri olub patça. Deməli, Səbinə xanım Zərifə Əliyev xəstəxanasının patçağıdır. Heç kimi də vecdə almır, payda oranın həkimləri də, ümumiyyətcən oranın həkimləri də, imkanı olmayan adamları da yalandan götürüb, yazıb ki, 50% görür. Gözü 1%, 2% görür, 3% görür gözə, yazılır ki, 50% görür. Özü də askerin üstündən. Birincisi, bunu askerin üstündən də yoxlursan, askerin altından da yoxlamasa, askerin bir tanısa, bir gözün yumulur, o bizi gözü görmür. Sən bunu götürüb 50% neyə yapmışsan? Bu da sizin saxta işləriniz, bu da bizim tibbimiz, bu da bizim səhiyyəmiz. Baxın də, mən indi buradan gələn müraciət eləmək istəyirəm ki, hal-hazırda məktublar yazılıbdır tibbi sorğuya, Səhiyyə Nazirinə. Biz məktublar yazsaq da, hələ də Ramin bayramının bu yarıtmaz işçiləri vətəndaşdan maraqlanmır. Məktublarımızı da gəlsə də cavabsız qalıbdır. Heç bir zəng, heç bir çağırış olmuyubdur. Biz indi gələ də buradan xahiş edirik ki, batısına ki, tibbi sorğudan da biz yaralana bilmirik. Ramin bayramını da bu tibdə yəni bacarmır. Yəni, bacarsaydı bu boyda YouTube-larda çıxış edən, kanallarda çıxış edən bir şəhid evladının bir gözdən əlinin yaqin ki, müraciətinə baxardılar. Ona görə də Ramin bayramı da tibbə gələndən bəri heç ümumiyyətcə gələ də həmən bardaqdır ki, bardaq.